Biz hal-hazırda digər bir mövzuda danışacaq ki, bu da çox maraqlı olacaq. Heyvan sevərlər kimi düşünürəm. Nəyə görə? Çünki ev heyvanlarını bir çoxları sevir və alıb heyvanları evdə saxlamaq yaxşıdır. Amma hər kəs bu heyvanlara düzgün şəkildə qulluq edirmi? Bax, bunu mən bəlkə də desəm yanılaram. Çünki xüsusən də itlərə necə düzgün qulluq edilməlidir? Mən gəl bu haqda məlumatı həmkarım Rəşad daha yaxşı bilər. 3 it sahibi olaraq, bəli. Rəşad, necə qulluq edirsən onlara? Necə vaxt tapırsan? Onlara qulluq qaydasını birinci hər birini öyrənirəm. Öyrəndikdən sonra mərhələli şəkildə tətbiq edirəm və mərhələli şəkildə tətbiq edirəm. Nəticəmin xoş olduqda bunu davam etdirəm. Ev heyvanları belə individualdır, fərqlidir və onlara fərqli yanaşma lazımdır. Məsəl üçün, hamı üçün eyni şey keçərlidir deyə bilmərik. Amma keçərli olan bir şey var. Karantin qaydalarında da onlara da tətbiq etmək lazımdır. Söhbət nədən gedir? Dezinfeksiya edici vasitələrdən istifadə məsələsini, əziz dostlar. Bunu necə etməliyik? Könül maraqlanıb. Hazırda aktual olan koronavirustan təkcə özümüzü deyil, evdə saxladığımız ev heyvanlarını da qorumalıyıq. Elə bunlardan biri də ev itləridir ki, onlara mütləq hər gün qulluq olunmalıdır. Ən çox müzakirə olunan mövzular arasında heyvanların bu virusu daşıması və insanlara keçirməsi də yer alır. Aparılan testlər nəticəsində bəzi mütəxəssislər belə qənaətə gəlib ki, ev heyvanlarının koronavirusa yoluxma ehtimalı azdır. Bütün şübhələri nəzərə alaraq saxladığımız ev heyvanlarının da gigiyenasına və dezinfeksiya edilməsinə diqqət etməliyik. Gündə əlifi 10 dəfə təmizləyirsənsə, iti də, mənim də hal-hazırda saxladığım itdir. İti də gündə 2 gündən bir, 3 gündən bir, yəni bir dəfə çimizdirirsən, öz dərmanı var, öz şampunu var, ondan çimizdirirsən, vaxtı-vaxtında dərmanını verirsən, tabletkasını verirsən. Müsahibin dediklərinə görə itlər virusu yalnız daşıya bilər. Beləcə xəstəlikdən təsirlənməz və onu digər heyvanlara keçirməz. Təkcə koronavirusdan qorunmaq məqsədilə deyil, həmçinin gigiyenik qaydalara riayət etmək üçün ev heyvanlarıyla təmasdan sonra əllərinizi sabunla və bol su ilə yumağınız məsləhətdir. Bununla siz ev heyvanlarından keçmə ehtimalı olan salmonella kimi müxtəlif bakteriyalardan da qoruna bilərsiniz. Könül Məsimova, Fəridə Əkbərli, Tele Səhər.